Salam əzizləyicilər, hər kəs xoş gördük. 14 sentyabr 2024-cü il. Gördüyünüz bu alaqara, boğaz malı satılır. Mal sahibi dediyinə görə, ikinci qarına 7 ay yarımdır boğazdır. Mal sahibi deyir, sakit maldır, fağır maldır. Birinci balada, yəni birinci qarına mal sahibi dediyinə görə 10-12 litr arası gördüyünüz bu alaqara mal süd verib. Hal-hazırda boğazdır, 7 ay yarımlıqdır. Qiymətin 2000 manata deyir, aşağı yeri var.